anti-demokratik karakterli xeyli dəyişikliklərdir əsas etibarıyla. Hərçənd ki, şəxsən mənim mövqeyimə görə, hal-hazırdakı siyasi şərtlər daxilində Azərbaycandakı proseslərin bu hüquq müstəvisindəki dəyişikliklərlə birbaşa həll edici əlaqəsi yoxdur. Amma formal baxımdan, mahiyyət etibarıyla bu avtoritar idarəçi üsulunun daha da möhkəmləndirilməsinə xidmət edir və Azərbaycan siyasi müxalifətinin, beynəlxalq təşkilatların, vətəndaş cəmiyyəti təşkilatlarının müəyyən islahat təkliflərinin tam 180 dərəcə əksinə olandır. Məsələn, deyək ki, əvvəllər Milli Məclisin səlahiyyətlərinin artırılması qoyulurdu, indi bu daha da azaldılır, hətta Prezidentə və həm Milli Məclisi buraxma səlahiyyəti verilir. Əvvəllər Nazirlər Kabinetinin səlahiyyətlərinin artırılması qoyulurdu, hal-hazırda ümumiyyətlə aralıq başqa idarəçi mexanizminə yaradılır və eləxir. Və mahiyyət etibarilə digər başqa sahələrdə də konkret mülkiyyət hüququ sahəsindəki dəyişikliklər, o cümlədən ifadə azadlığı ilə bağlı olan dəyişikliklər, informasiya alma hüququ ilə bağlı olan dəyişikliklər və s. istiqamətində də irəli sürülən təkliflər antidemokratik xarakter daşıyır və daha da indiki vəziyyətin ağırlaşmasına xidmət edəcək. O baxımdan da bizim mövqeyimiz ondan ibarətdir ki, bu barədə Azərbaycan siyasi müxalifətinin və vətəndaş cəmiyyəti təşkilatlarının bunun əleyhinə olan hissəsinin vahid mövqeyi işlənib hazırlanmalıdır, müzakirə olunmalıdır, cəmiyyətə izah olunmalıdır. Amma mən bundan hansısa bir güya hər şey dəyişdi, güya hər şey yaxşı idi ki, məsələn, bizə doğru dəyişə. Yəni, proseslərin fərqli alternativ müstəvisini müəyyənləşdirib mübarizə aparmaq lazımdır. Mən qənaətimə görə bu dəyişikliklərin əksəriyyəti, orada müəyyən redaktor xarakterli məsələlər var. Və yaxud deyək ki, Milli Məclisə seçkilərdə yaş həddinin götürülməsini prinsipcə mən mümkün sayıram. Amma mahiyyət etibarilə bu birinci vitse-prezident, Milli Məclisin buraxılması ilə bağlı olan müddalar, mülkiyyətin, xüsusi mülkiyyətin üzərinə sosial öhdəliyin qoyulması hələ məlum deyil, bu nə başa düşülür, bunda nə anlaşılır. Amma hər halda mövcud təcrübə onu deməyə imkan verir ki, bu xüsusi mülkiyyət toxunulmazlığının əleyhinə olacaq. Daha sonra torpaq mülkiyyəti üzərindəki məsələləri bunlar daha çox güya oliqarxlara və məmurlara qarşı yönəldiyi iddia olunur. Halbuki bu dəyişiklik olmadan da və torpaq mülkiyyətinin əsas növlərindən biri kimi toxunulmazlığı saxlanılmaqla da həll eləmək mümkün idi qanun daxilində. 7 ilə qaldırılması prezidentin səlahiyyətinin müddətinin və bu onu göstərir ki, ola bilər Qazaxıstanda olduğu kimi yaxın dövrdə yeni bir növbədən kənar prezident seçkiləri keçirilsin və yəni növbəti prezident seçkiləri yəqin ki, 22-ci ilə qalır. Yəni, bu kimi dəyişikliklər, əlbəttə ki, bunlar Azərbaycanın da şərtlərini, mövcud şərtləri biz nəzərə alsaq, ölkədəki vəziyyətin yaxşılaşmasına yox, mənim fikrimcə, avtoritar sürüdarənin mükəmləsinə xidmət edən məsələlərdir. Amma bir daha vurğulayıram mən bunu, bu o demək deyil ki, onun vəziyyəti yaxşı edir, indi pisləşəcək. Pis olan vəziyyət təəssüf ki, elə bu şəkildə də qalmaqda davam edəcək. Çünki gözləntilər vardır ki, hakimiyyət müəyyən demokratik istiadları ola bilsin ki, yetsin tədrici, qarışıq idarə üsulu tətbiq olunsun, normal seçki sisteminin yaradılması üçün addımlar atılsın və bir sıra hüquq və azadlıqlar sahəsindəki məhdudiyyətlər azaldılsın, onun işləməsi üçün gerçək mexanizmə yaradılsın. Bu gözləntilər doğru olmadı. Bəs Fəna bəy, əgər bu qanun layihəsi qəbul olunarsa, yəni konstitusiya dəyişikliyi olunarsa, Azərbaycan xalqı nə gözləyir? Prinsip etibarilə mən bu qanunun vəziyyəti köklü şəkildə dəyişdirəcək qənaətində deyiləm. Hal-hazırda bu qanun olsa da olmasa da ölkədə ciddi, köklü, fundamental demokratik islahatlara ehtiyac var və Azərbaycanın normal, azad, ədalətli keçiklər yolu ilə formalaşan həqiqi bir hakimiyyətə ehtiyac var.